Düşünürüm ki yakın günlerde Nazirlər Kabineti ve işçi grupları əhaliyə kommunal xidmətlərlə bağlı güzəştlər tətbiq edəcək. Baku WS-in məlumatına göre bunu ATV qərargah verilişinə qonaq olan Millet Vəkili Vüqar Bayramov deyib. O bildirib ki, Nazirlər Kabinetinə karantin rejimi ilə bağlı təklif edilib ki, kommunal xidmətlərdən istifadədə güzəşt limiti artırılsın. Güzəşt limiti artırıldıqda əhalinin ödənişin məbləği də azalacaq və eyni zamanda kommunal xidmətlər təqdim edən qurumlar ödənişləri yığmağa davam edəcəklər ki, bu da indiki məqamda vacib amillərdən biridir, deyə Vüqar Bayramov bildirib.